bununla da dəfələrlə Qəbələ rayon polis işçiləri tərəfindən, başqa bir rayonun polis işçiləri tərəfindən mən dəfələrlə o eləmədiyim bir hadisəyə görə onlar məni gəliblər, mühakimə eləyiblər. Bu mənim ətrafımda, çevrəmdə, öz taatüşlarımın arasında, mənim bütün taatüşlarım, bütün çevrim hamısı məndən yan qaçır. Kanalımıza müraciət edən Qəbələ rayon sakini Məhəmməd Məmmədxanov Qəbələ rayon polis işçilərinin yaşadığı yerdə baş verən bütün hadisələrdən onun məsul tutmasını və buna görə də psixoloji travma aldığı barədə kanalımıza məlumat vermişdi. Şikayət kanalımızda yayımlandıqdan bir müddət sonra Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev məsələyə münasibət bildirərək vətəndaşın iddialarının əsassız olduğunu qeyd edib. Qəbələ rayon sakini Məhəmməd Məmmədxanovun Qəbələ polisi haqqında səsləndirdiyi iddialar əsassızdır. Sonuncu dəfə rayon ərazisində heyvan oğurlamaqda şübhəli bilinən Məhəmməd Məmmədxanovun əməli istintaqla tam sübuta getirilib. Dəfələrlə oğurluq əməlinə görə saxlanılaraq istintaq olunan şəxs məhkəmə qərarı ilə üzərində olan polis nəzarətinə yayınmaq üçün əsası olmayan fikirlər səsləndirir.